siz xəbərlərə 100% təbi, doğma çay, azər çayının baş sponsorluğu ilə baxırsınız. Hər birinizə salam olsun, xoş gördük dəyərli izləyicilər. Ermənlər Qarabağda təxribatlarını davam etdirir. Elə bu səbəbdəndir ki, 4 rayonumuzu atışa tutublar. Bunun çox sadə cavabı var. Ermənistan ona verilən tapşırığı yerinə yetirir. Çünki Ermənistan o güzdə deyil ki, Azərbaycanə müqavimət göstərə bilsin. Ermənistanın ayaqda qalması üçün xeyli hərbi və iqtisadi güc lazımdır. Buna görə də Ermənistan ona verilən tapşırığı icra eləyir. Bu tapşırıq adətən Minsk qrupunun həmsədirlərindən gəlir. İlk növbədə tapşırıq Rusiyadan, sonra Fransa və Amerikadan verilib ki, vəziyyət gərginləşsin, qan tökülsün və bunun nəticəsində həmsədirlər dövrüyə girsinlər. Yenə də mənasız danışıqlar başlasın, delimitasiya və demarkasiya məsələləri arxa plana keçsin. Yəni bunların hamısı oyundu. Mirzoyan olayı da göstərir ki, bunun arxasında türk dünyasının güclənməsini Moskvanın həzm eləyə bilməməsi durur. Moskva türk qurasının İstanbulda keçirilən son toplantısını heçcür həzm eləyə bilmir. Region və dünyada söz sahibi ola biləcək yeni bir gücün formalaşmasından çox böyük əndişə keçirir. Buna başqa cür yanaşa bilmirəm. Çünki Azərbaycan Baş Prokurorluğu 4 maddə ilə cinayət çıxmasından sonra sülhməramların borcu idi ki, o terrorçunu Azərbaycan tərəfinə təhvil versin. Bu hadisə Azərbaycan ərazisində baş verib və bu adam müharibədə qeyri-qanuni yolla əldə etdiyi silahla Azərbaycanlılara qarşı cinayətlər törədib. Son cinayətdən sonrasa Rusiya terrorçunu Ermənistana qaytardı. Aydın idi ki, bu bir növ Azərbaycana acıq vermək və onun əsəbləri ilə oynamaqdır. Mənim təklifim budur ki, biz də bundan sonra Azərbaycan olaraq Rusiyanın Interpolla axtarışa verdiyi şəxsləri Moskvaya qaytarmayaq. Onda Rusiya başa düşəcək ki, Azərbaycanın qanunlarına hörmətlə yanaşmaq lazımdır. Məsələnin digər mətbuatda açıqlanmayan və dilə gətirilməyən tərəfləri də var. Açığı mən çox narahatam ki, biz bəzi məsələlərdə bir qədər yumşaqlıq nümayiş etdiririk. Belə yumşaqlıq olmamaldı. Belə yanaşma bizə sonralar böyük problemlər yarada bilər. Cəlib Azərbaycan ərazilərində kilsə tikirlər, tarixi şəxsiyyətlərinə abidələr qoyurlar və buna heç bir açıqlama da vermirlər. Bu nə deməkdir? Üstəlik, Ermənistanı da şişinihləndirirlər. Baxın, son günlər hansı biabrçlıqlar baş verir. Laçın-Kəlbəcər istiqamətində təxribatlara əl atırlar. Bunlar da oyunların davamıdır, belə olmamalıdır. Ermənistan Müdafiə Naziri Arşak Karapetyan Rusiya sülh məramlarının xeyir duası ilə Azərbaycan razilərinə gəldi. Rusiya bunun qarşısını almalı idi, amma biz gördük ki, Rusiya çox rahat şəkildə ona da, Serx Aleksyenə də, Robert Kösəryanə də Xan kəndinə gəlməyə imkan yaradır. Bu olayların kulminasiya nöqtəsi Araya Karotunyanın yerli əhalinin silahlandırılması ilə bağlı verdiyi bəyanat oldu. O açıq şəkildə dedi ki, Rusiya bizə hərbi siyasət dəstək verir və verəcək. Arudunyanın bu bir cümləsi hər şeyi ortaya qoyur. Azərbaycanın beynəlxalq axtarışa verdiyi Aray Karutunyan İndi də Rusiya tərəfindən həbs olunmur. Niyon Azərbaycanə təhvil vermirlər. Baş verənləri tapşırıq əsasında çirəyən eləyir. Buna görə də Azərbaycan son dərəcə diqqətli və ehtiyatlı olmalıdır. Biz ürəyimizin yumşaqlığına görə başqa cür düşünürük, amma gördüyümüz mənzərələr bizə son dərəcə pis təsir eləyir. Son hadisə Azərbaycan cəmiyyətində dərin hiddət və nifrət yaradıb. Bundan istifadə elərək həm cəmiyyəti hökumətlən üz-üzə qoymaq istəyirlər, həm də digər fitnə-fəsadatlarını həyata keçirməyə çalışırlar. Ermənilər son günlərdə bir çox təkliflər veriblər. Cəhd edirlər ki, əlaqətlərin normallaşmasından danışırlar. Cəh Naxtivanla Azərbaycan arasında avtomobil və dəmir yollarının açılacağını bildirirlər. Cəhd də Zəngəzur dəhlizinə alternativ yola sürürlər. Bunlarla yanaşı, öz çirkin əməllərindən də əl çəkmirlər. Əllərində heç nə yoxdur. Güya nəyə nail olacaqlar? Atəş açmağı ilə Laçını, Kəlbəcəri yenidən işğal edəcəyillər ki, Azərbaycanın orada kifayət qədər gücü və imkanları var. Sadəcə belə addımlar atmaqla ürək bulandırmağa, bizim üçün xoşa gəlməz ovqat yaratmağa çalışırlar. Rus ekspertlər hesab eləyirlər ki, hazırda yaranmış təzyiqlər sülhməramlara Bakı tərəfindən mandatın verilməməsi ilə əlaqəlidir. Boşa düşmürəm, onlara niyə mandat verilməlidir? Onlara hansı mandatı verməliyik? Azərbaycan qanunları, hərbi doktrina və milli təhlükəsizlik haqqında konsepsiya onlara mandat verilməsinə icazə vermir. Biz məsələnin dərinliyinə getsək, Rusiya sülm əramları əşyalarını yığıb geri qaytmalıl olacaqlar. Əgər Azərbaycan 10 noyabr bəyanatını imzalayıbsa, onlar bu sənədin üzərinə düşən öhdəlikləri yerinə yetirməyə borclududurlar, amma biz bu gün tamamilə başqa mənzərənin şahidi oluruq. Onlara sadəcə bölgəyə soxulmaq və dürtdülmək lazımdı. Dürtdüldülər və bundan sonra 4-cü və 9-cu bəndləri yenə yetirmirlər. İndi deyirlər ki, bu anlaşmaya uyğun olaraq Laçın, Ağdam və Kəlbəcərdən Erməni qüvvələri çıxarıldı. Güya Azərbaycan ordusu qarşısında nə eliyəcəklər? Azərbaycan ordusu Xan kəndinə çatmışdı. Yəni boşaltmayıb hansı qələtə eliyəcəydilər. Ya mühasirədə qalacaqdılar, ya da dəmir yumruqla başlarına nə zəcəyidik? Yenə bizə nə minnətdə qoyurlar ki, biz o müddəaları yerinə yetirmişik. Bu müddəaları biz yerinə yetirmişik. Onlar ora daxil olanda Mirzoyanları, Arutyunyanları və digər şərəfsizləri yaraqlıları bölgədən çıxarmağa borclu idilər. İndi edək bir silahlığa toxunmuyublar. Deməli onların əsl məramı aydındır. Onlara deyilib ki, narahat olmayın, biz sizi silahlandıracağıq. Bəlkə biz özümüz çadırda yaşayaq, evimizi də onlara verək. Sənə şərait yaradıblar, gəlməsən indi də vəzifə borcunu yerinə yetir. Bunu eləyə bilmirsə, xoş gətdin. Azərbaycan özü hər şeyi həll eləyəcək. Biz salışırıq ki, xətirlərinə dəyməyək, arada soyuqluq olmasın, amma hələ də özlərini SSR-in varisləri hesab eləyirlər. Onlar Azərbaycana heç bir problem yarada bilməzlər, çünki Azərbaycan əvvəlki Azərbaycan deyil. İndi Azərbaycan tək deyil. Azərbaycan Türkiyə və Pakistan kimi dövlətlərlə müttəfiqdir. Onlarla və digər bir sıra dövlətlərlə iki tərəfli və çoxtərəfli müqavilələri var. Narahat olmağa dəyməz. Mənim nə sərhəd, nə də digər məsələlərlə bağlı naradlığım yoxdur. Çünki biz öz ərazimizdəyik. Onlar 44 günlük müharibədə də çalışırdılar ki, biz ora atəş açaq. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı proseslərə müdaxilə eləsin. Döymə mənim taxta qapımı, döyməyim sənin dəmir qapını. Yəni münaqişə yaradacaqlarsa, cavabını alacaqlar. Onlar atacaqlarsa biz də susmayacağıq. Elə şey yoxdur. Qadır yayıblar ki, Azərbaycan əskərləri onları çıxarırlar. O ərazilər bizimdir. Uzun illər o yerlər nəzarətimizdə olmayıb deyə sürüşə-sürüşə gəlib bizim ərazilərimizə çatdılar. Bu gün də onları qanuni ərazilərimizdən uzaqlaşdırırıq. Bunu başqacür qəbul edənlər var. Biz Ermənistan ərazisinə girməmişik. Ora Azərbaycan torpağıdır. Ərbi ekspert Üzeyir Cəfərovun fikirlərinə çatdırdım. Sabit xarici işlər naziri Tofiq Zülfüqarovsa deyir ki, Biz başa düşməliyik ki, ora gələn sülh məramlılar, onların bəyanatları və gəliş səbəbləri bir qədər fərqlidir. Bir qədər yox, elə əməllə başlı fərqlidir. Amma bunun qarşısını almaq üçün iki yol var. Ya vəziyyəti kəskin şəkildə onlara qarşı dəyişmək, yəni bu və ya digər mövzuları böhran səviyyəsinə çıxarmaq, ya da onların işlərinə və əməllərinə elə kontr taktikanı seçmək ki, onların manevr üçün imkanları azalsın. Mən isə bilirəm ki, indiki mərhələdə bizim əsas məqsədimiz sülməramları öz tərəfimizə çəkib, öz məqsədlərimizə uyğun olan işlərə cəlb etməkdir. Ermənlərin ən böyük məqsədlərindən biri odur ki, bizlərlə onları küstürmək, sonra da Rusiyanı bizə düşmən eləmək. Yəni münaqişə boyu bu taktika onlarda mövcud olub. İndi söhbət ondan gedir ki, biz bu vəziyyəti keçən il dəyişmişik. Əvvəlki vəziyyətə yenidən qayıdaq, yoxsa yox. Ya da digər daha incə diplomatik yollardan istifadə edib vəziyyəti öz xeyrimizə dəyişək. Söhbət təkcə bundan gedir. Yəni heç kəs deməsin ki, mən filan kəsi sevirəm ya sevmirəm. Söhbət burada sevməkdən getmir. Doğrudur, özümüzdən başqa heç kəs sevməli deyilik. Həm ilə iş qurmaq lazımdır sadəcə. Statın sonu. Ehtiyatlı olan polkovnik Azay Kərimov şok bir faktdan danışıb, deyir ki, Ermənlər var idi Xankəndəndə. Kim ki posta getmirdi, girib evdən posta getməyənlərin analarını, bacılarını aparırdılar, ya zorluyurdular ya da qülləliyirdilər. Cəmaadın gözünü deyib belə-belə qorxudan-qorxuda başladılar belə terror işləri ilə məşğul olmağa. Bu barədə daha ətraflı növbəti videolarımda bəs eləyəcəm. Xəbərləri 100% təbii, doğma çay, Azərçay təqdim etdi.